Salam əziz şagirdlər, xoş gördük hər birinizi. 3-cü sinif Azərbaycan dili yeni nəşr dəstəyi kitabının izahlarına qaldığımız yerdən davam edirik. Səhifə 61-də qalmış 90-cu dəfə və 61-ci səhifədə yerləşən dil qaydaları tapşırıqlarına, izahlarına baxırıq. Deməli, uşaqlar 3-a tapşırıqında bizə yazıb ki, mətndə verilmiş cümlələri oxuyun, fərqləndirilmiş sözlərdəki səhvləri müəyyən edin. Baxaq, mamont balası təşəkkür edib yola düzəldi. Təşəkkür yazılıb uşaqlar, amma necə olmalıdır bu? Sözün düzgün yazılışı təşəkkür olmalıdır. Doğrudurmu? Qoşa ç samiti ilə eyni cinsli qoşa samitin yazılışıdır bu. İkinci cümləmizdə bir meymun ağacdan yerə hoppandı deyil. Uşaqlar necə olmalıdır? Hoppandı. Yəni burada 2 p qoşa eyni cinsli qoşa samit, yəni pp samitin yazılışından istifadə edilir. Amma deyilişdə isə, bəli, 2 p-nın ikisi də deyilmir, pb əvəzlənməsi baş verib. Üçüncü cümləmizdə isə günlərin birində havalar istiləşməyə deyil, istiləşməyə olmalı idi ki, başladı. Bunları bilməliyik. Söz ordasında k, t, p və q samitləri bəzən fərqli səslənir. Ona görə də bu cür sözlərin yazılışına xüsusi diqqət etməliyik. Məsələn, uşaqlar, qoşa işləndikdə tappıltı necə yazılır tappıltı, amma oxunuşu p, b əvəzlənməsi baş verir. Birinci p qalır, amma ikinci p-nın isə b ilə əvəzlənməsi baş verir. Yəni, bunun deyilişi budur. Yazılışını biz tappıltı yazsaq, əlbəttə ki, səhv olar. 8 düz doğru 2 ç ilə yazır, amma 8 yazarıqsa artıq bu səhv olar. Bunlar səhvdir uşaqlar, amma bunlar düzlərdir. Əlbəttə doğrudur, əlbəttə yanlışdır. Toqqa doğrudur, toqqa yanlışdır. Bitki doğrudur, bitki yanlışdır. İsti doğrudur, isti yanlışdır. Məqsəd doğrudur, məqsəd yanlışdır. Şəkildə adında, şəkillərin adında nöqtələrin yerinə hansı hərif uyğun gəlir? Onu yazmalıyıq uşaqlar. Məsələn, bu toppuza nə uyğun gəlir? Əlbəttə ki, qoşa p ilə yazılmış sözdür toppuz. Mütəkkə olmalıdır, doqquz olmalıdır və ayaqqabı yazılır. Yəni, bunlar eyni cinsli qoşa samitlərin yazılış qaydalarına aiddir. C tapşırığımıza baxaq. Qırmızı rənglə verilmiş sözlər səhv yazılıb. Həmin sözləri düzgün yazmaqla cümlələri köçürün. Məsələn, uşaqlar, səttar yazılıb. Deməli, mən bunun üzərində sadəcə düzəliş edirəm. Amma siz nə edirsiniz uşaqlar? Siz bunun cümləyə köçürürsünüz və cümləni köçürərkən mənim düzgün yazdığım qaydada cümlənizi dəftərinizə köçürürsünüz. Aydındır mı? Deməli, Səttar Bəhləvzadənin rəsimləri haqqında məlumat topladıq. Burada Səttar düzgün mü yazılıb uşaqlar? Xeyr, səhv yazılıb. Necə olmalıdır bu söz? Səttar olmalıdır. Və haqqında səhv yazılıb əlbəttə. Necə olmalıdır? Haqqında. Yəni, bunlar səhv yazılmış sözlərdir. Saat 8-də deyil. Uşaqlar, necə olmalıdır? 8-də. Olmalıdır, amma burada c ilə əvəz edib. Sonra tapıldı deyil uşaqlar. Nə olmalıdır? Burada da olmalıdır. Tapıldı. Yazaq bura. Tapıldı. Əlbəttə ki, qoşa p ilə yazılır. Və rəqqasları deyil. Necə olmalıdır? Rəqqasları. Rəqqasları səhnədə alqışlarla yola saldılar. Qoşa q olmalıdır. Və burada nə yazıb? Birincini q yazıb, ikincini q yazıb və səhv yazıb. Çə tapşırığımıza baxaq. Nöqtələrin yerinə uyğun gələn hərfləri yazmaqla cümlələri köçürün. Məsələn, uşaqlar, yazılıb ki, bağçadakı şaf nöqtə nöqtə d olar, yoxsa t olar? Aydın, məsələdir ki, uşaqlar, şaf t olar, şaftalı olar. Doğrudur mu? T yazarıq ora. Sinifimizdəki yəni uşaqlar, hansını yazırıq onu işarə edeyim. Baxın, tınlımızı yazacaq bura. Sinifimiz həftə sonu gəzintiyə çıxacaq da həftə olar, yoxsa həftə olar. Əlbəttə ki, t olar uşaqlar yenə də. Ona görə biz t samitimizi bura mütləq yazmalıyıq. Sonra körpənin üzündə səpçi olar, yoxsa səpci olar uşaqlar. Əlbəttə ki, səpçi olar. Ona görə də çımızı yazırıq bura, səpçilər. Dördüncü cümləni oxuyuruq. Düşmən çoxlu itci olmaz, itçi olar. Doğrudurmu? Ona görə də çığımızı qeyd edirik. İtçi.
ki. 5-ci cümləyə baxaq, görülən işdə nöqsan ola bilər. Nöqsan olar, yoxsa nöqsan olar uşaqlar. Nöqsan yazarıq, x ilə isə tələffüz edərik. Yəni yazılışı q ilə yazılacaqdır. Tədbirin məqsədi qəhrəmanlarımızı yad etmək idi. Məqsəd olar, yoxsa məqsəd olar? Əlbəttə ki, məqsəd olar. Yəni burada q ilə yazılmış sözlərə aid edilir. Bu qədər uşaqlar, bizim bugünkü mövzumuz, izahımız bu qədər idi. İnşallah gələn video izahlarımızda görüşərik. Siz də mənim dərslərimə qoşulmaq istəyirsinizsə, dərslərimdə iştirak etmək istəyirsinizsə, qeyd etdiyim nömrə ilə əlaqə saxlamalısınız uşaqlar. Deməli, nömrəmiz aşağıda qeyd edilib və dərslərimiz Azərbaycan dili, riyaziyyat və məntiq dərsləri üzrə keçirilir. Həm onlayn, həm də canlı şəkildə keçirilir. Canlı olaraq Bakı şəhəri 6-cı mikrorayon və Mir Mahmud Kazmovski küçəsi, yəni Zərfəliyeva adına Göz Klinikasının yaxınlığında yerləşir ünvan. Yəni həm canlı, həm də ki onlayn olaraq dərslərimə qoşula bilərsiniz. Bu qədər uşaqlar, izlədiyiniz üçün təşəkkür edirəm.